Tələbəm Elvin bəylə bugün şəhər daxil sürmə dərsimizdəyik. Elvin, gir, öldürmə sürətini, gəl. Aha. Bax, qabaq təkərlər, piyada keçmişdən sonra rolu axıra kimi döndər sola. Axıra kimi fırla. Fırla axıra kimi fırla. Aferin. İndi əlini qaytar. Süpersən, qaz ver. Əlaçı. Qabaqda nəyin düşürürsən, Elvin? Necə? Qabaqda nəyin dəyişir? Qırmızı. Azalt da sürətindən biraz. Enişə doğru gəlsən, nisbətən istəyirsən. Ay sağ ol, davam eləyək. Bax Elvin, bu dönüşlər zamanı, yəni geri dönmə əməliyyatı zamanı avtomobilimizin ortası, yəni sənin çiynin deyək də, solundakı ayrıc zolağa keçdikdən sonra dükkanı axıra kimi çevirmək lazımdır. Sola geri dönərkən də istənilən zolağa düşə bilirsən. Avtomobilin ön hissəsi, burun hissəsi hansı zolağa düşsə, o zaten əlini geriyə qaytar. Amma orada piyada keçidə var idi. Piyada keçidinin üzərindən geriyə dönmək qadağandır. Qanunda var bu. Və ona görə də biz piyada keçidinin üzərindən dönmədik. Gördün dedim qabaq təkərlər piyada keçidini keçsin sonra döndər. Əslən qalsa yaxşısı odur ki, tam olaraq piyada keçidini keçməlisən. Amma bunu çox sürücülərimiz təəssüf olsun ki bilmir. Sən arxa təkərlərdə piyada keçidini keçəndən sonra dönməyə başlayanda sən gözləmirlər, sən girirlər sənin soluna artıq. O elə bilir ki, sən sola dönəcəksən, geriyə dönmürsən və qəza şəraiti yarana bilər deyə. Ona görə mən dedim ki, qabaq təkərlər keçdikdən sonra döndər. Fikrinizi xatırladın nə demək istəyirəm? Bax o situasiyanı gözün qabağına canlandır. Sən qabaq təkərlər keçən kimi döndərdik. Biz qabaq təkərlər keçən kimi yox, arxa təkərin keçməyin gözləsəydik, arxamızdakı maşın gələcəkdi ki, artıq dönməyə başlayacaqdı. Və biz də dönərkən onu vuracaqdıq. Günahkar biz olacaqdıq ki, vurdun. O nöqteyi nəzərdən də diqqətli olmalısan, maksimum şəkildə qabaq təkərlər keçən kimi rolu axıra kimi döndərməlisən. Oldu dostum. Özün necə istəyirsən? Rahat. Səninlə artıq 10-cu dərsimizdir. Və Sukan qaranlıqda işlə və sürürük demək olar ki. Özün necə istəyirsən? Hər şey qaydasında? Rahat. Maşallah sənə. Öyrətmisiniz, mən də yola hakim ola bilərəm. Əhsən sənə. Əvvəlki həyəcan falan yoxdur da. Yoxdur. Maşallah, yox, çox yaxşısan. Sürətdə belə həyəcan yoxdur, əvvəl sürətdə həyəcanlanırdı. Yaxşısan. Müəyyən qüsurlar ola bilər ya qardaş. O təbiidir. Öyrənməyə gəlmirsən. Belə baxanda 10 saat, 10 dərs nədir ki, böyük bir zaman deyil. 10 saatdır da. Amma 10 saatda sən çox qəşəng sürürsən. Artıq maşallah olsun. Mən müdaxiləmirəm, özün sürürsən. Müdaxilə yerəmsə nadir hallarda olur. Bugünkü dərsimdən çox razı qaldım səndən. Uğurlar arzulayıram sənə Elvin. İnşallah ki, Allah can sağlığına nəsib eləsin sənə avtomobil idarə eləməyi. Öz avtomobilini artıq sürə bilərsən inşallah qardaş. Uğurlar.